Regionda terror aktlarının baş verilməsi ve İran kimi büyük ülkede de böyle deyil, daxili təbəddülatlara səbəb olacaq aksiyaların baş verilməsi regionun digər ölkələri üçün də arzu olunmaz senaryodur. Xüsusən indiki narahat bir zamanda, mürəkkəb geosiyasi proseslərin baş verdiği bir zamanda bütün ölkələr regionda sabitliyin korunmasına çalışır ve bu baxımdan güman edirəm ki, Türkiyə ilə yüksək səviyyə diyalogda da regionda sabitliyin korunması və regiona xarici qüvvələrin müdaxiləsinin qarşısının alınması məsələləri ön plana çıxacaq. Böyük ehtimalla bizcə bəyannamədə də bu qeyd olunacaq. İranın bu gündəliyi müəyyən bir hissəsi Türkiyə tərəfindən də qəbul olunur və hesab edirlər ki, region aktiv xarici müdaxilə region ölkələr üçün çox ciddi təhlükəsi problemləri yaradıb. Düşünürəm ki, bu aspekt əlavə olunacaq və xüsusən burada ölkələrə qarşı terrordan siyasi vasitə kimi istifadə etmək məsələsi ön plana çıxacaq. Türkiyə də bu məsələdə əziyyət çəkir və düşünürəm ki, İranla bircə bu məsələdə həmrəylik açıqlamaları veriləcək. Lakin əsas məsələ, əlbəttə biz bilirik ki, İsrail Həmas müharibəsidir və Türkiyə və İran da aktiv müdaxilə hələlik bu bəyanatlar səviyyəsində bu məsələni pisləsələr də artıq müəyyən belə deyək, ABŞ və İsrail siyasətinə qarşı müəyyən praktik addımlar da atılır və artıq biz bilirik ki, Səudi Arabistanı BRICS-a daxil oldu, İranla Hindistan arasında, o cümlədən Çin arasında ciddi əməkdaşlıq müşahidə edirik. Güman edirəm ki, Türkiyənin də nisbətən bu əməkdaşlığın bir hissəsini çevirmək üçün cəhdlər olacaq və eyni zamanda səfərlərimizin Malayziya öz səfərlərin, öz limanlarının İsrail hərbi, İsrail gəmilərinin üzərində bağladı və İsrailin bu cür xüsusən dinc əhalini hədəf olan hücumları davam etdikcə hesab edirəm ki, bu proseslərə qarşı çıxan ölkələr arasında da həmrəylik güclənəcək. Mən düşünürəm ki, İranla Türkiyə BMT müstəvisində koordinasiyanı gücləndirəcəklər və yeni tətili bitəndən sonra biz BMT müstəvisində İsrailə qarşı təzili güclənəcəyini görəcəyik. İkincisi, İslam ölkələrinin səfərbərliyi və həmrəyliyin gücləndirilməsi məsələsi müzakirə olunacaq. Və bu məsələdə Tehranla Ankara'nın mövqeyi üstə düşür və xüsusən neytral mövqe tutmağa çalışan İslam ölkələrinə bircə çağırışlar ediləcək. Yəni, hal-hazırda İsrailin hücumunun dayandırılması və Fələstinə aktiv dəstək verilməsi Ankara-Tehranın prioritetlərindən biridir. Və güman edirəm ki, bu istiqamətdə onlar bircə təşəbbüslər edəcək.